Hər vaxtınız xeyir, Real'a baxırsınız. Real sizə Şamaxıdan xəbər verir. Bugün Şamaxıda Türk Dövlətləri Təşkilatının Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə turizm rəhbərlərinin 7-ci iclası keçiriləcək və iclasda hansı məsələlər müzakirə olunacaq, gündəlikdə olan məsələlər hansılardır? Bununla bağlı ətraflı məlumatı Dövlət Turizm Agentliyinin müşaviri Kənan Quluzadə bizə çatdıracaq. Kənan müəllim, xoş gördük sizi. Bizə zəhmət olmasa məlumat verərsiniz, bugün burada hansı məsələlər müzakirə olunacaq və qarşıda duran ümumiyyətlə yekun nəticələr nədən ibarətdir? 7-ci iclas keçirilir. Əlbəttə ki, biz uzun bir yol gəlmişik bu iclasa qədər. Bizim ümumi müzakirə etdiyimiz məsələlər var ki, bu daha çox Türk dövlətlərinin mədəni tarixi irsi ilə bağlıdır, tanıdılması ilə bağlıdır, daha geniş turizm potensialının deməli, auditoriya çatdırılması ilə bağlıdır. O cümlədən əlbəttə ki, İpək yolu marşrutu ilə, İpək yolunun verdiyi turizm məhsulları ilə bağlıdır. Bizim ölkələrimiz, bilirsiniz, dost ölkələrdir, qardaş ölkələrdir, yaxınıq bir-birimizə və əlbəttə ki, ilk növbədə daxili turizmdən söz gedir ki, ölkələr arasında, regional ölkələr arasında olan daxili turizmdən gedir, böyük bir təşkilatın daxili turizmdən və əlbəttə ki, digər ölkələrdən, digər məsəl üçün çox daha geniş coğrafiyadan Türk dövlətlərinə turistlərin cəlb edilməsindən gedir. Burada həm kombo turlar gedir, yəni ki, birgə marşrutların qurulmasıdır, birgə məhsulların hazırlanmasıdır. Misal üçün, ski road, golf marşrutu var ki, biz Azərbaycanın təşəbbüsü ilə bunun üzərində iş qurulur. Bu xizəkçiliklə bağlıdır, golfla bağlıdır, sağlamlıqla bağlı olan Silk Road brendi altında olan məsələlərdir. Bizim Azərbaycan tərəfi olaraq fokuslandığımız iki əsas məsələ var. Bugün biz gözləyirik ki, Şamaxı şəhəri Türk dövlətlərinin turizm paytaxtı seçiləcək, yəni bu nəticəni gözləyirik. Digər tərəfdən, əlbəttə ki, biz burada daha çox Azərbaycanın işğaldan azad edilmiş ərazilərinin turizm potensialı haqqında məlumatlar veririk. Yəni ki, biz daha çox istəyirik ki, Türk dövlətlərində marağı daha da artıraq. Əlbəttə ki, maraq çox böyükdür. Biz hiss edirik, dünənlərim ekspertlər şurasının iclası keçirilib, 17-ci iclası keçirilib, orada bu məsələlər müzakirə olunub. Ümumən, biz hər zaman Türk dövlətləri ilə təmaslayıq. Bugünlərin bizim qonaqlarımız burada Özbəkistan turizm rəhbərliyidir, Qazaxıstan turizm rəhbərliyidir, Türkiyə turizm rəhbərliyidir, Türkmənistandır, Macaristandan, məsəl üçün, müşahidəçi olaraq qoşulublar və s. Coğrafiyamız genişdir, məhsullarımız çox gözəldir və biz düşünürük ki, bugünkü görüşdə turizmin inkişafına, Türk dövlətlərinin turizmin inkişafına öz bəhrəsini verəcək, öz töhfəsini verəcək əlbəttə. Təşəkkür edirəm Kənan müəllim, minnətdarım. Bəli, qeyd edim ki, müsahibim Dövlət Turizm Agentliyinin müşaviri Kənan Quluzadə idi. O bizə bugün bir neçə dəqiqədən sonra artıq öz işinə başlayacaq Türk Dövlətləri Təşkilatının turizm rəhbərlərinin 7-ci iclasında hansı məsələlər müzakirə olunacaq və yekun nəticə nədən ibarətdir, onunla bağlı məlumat verdi. Və biz iclas başlayandan sonra da orada gedən proseslərlə bağlı sizi tanış eləyəcəyik. Odur ki, Real izləməyə də davam edin.